Ermənistan Silahlı Qüvvələrinin hərbi birləşmələri Kəlbəcər və Laçın rayonları ilə birlikdə dövlət sərhədinin Zəngilan rayonu istiqamətində də təxribat törətməyə cəhd edib. Bu barədə dövlət sərhəd xidmətindən məlumat verilib. Qeyd olunub ki, sərhəd xidmətinin bölmələri bu təxribatların qarşısını qətiyyətlə alıb, erməni hərbi birləşmələrinə güclü və sarsıdıcı zərbələr endirilib. Bundan sonra düşmən ağır itkilər verərək geri çəkilib deyə məlumatda qeyd olunub.